Bismillahirrahmanirrahim. Yeyin və için və lə tusrifu, amma israf etməyin. Kimyəvi qidalara zərərlidir, onlardan uzaq durmalıyıq. Onlara pul xərcləmək pula israfdır. Onlardan istifadə eləmək isə cana. Xəstəlik, keyfiyyətsiz həyat və xəstəliklə məşğul olmaq isə ömrə israfdır. Bacardıqca torpaqda və təbii şəraitdə böyümüş qidalardan istifadə eləməliyik. Broiler məhsullarından uzaq durmalıyıq. Mağazalarda təbii yağlar olmur. Ağ un və ağ şəkərdən hazırlanmış qidalardan uzaq durmalıyıq. Qazlı, şirin və rəngli içlərdən uzaq olmalıyıq. Çəpəkli və təbii maya ilə hazırlanmış sürətdən istifadə eləməliyik. Fəsli olmayan meyvə və tərəvəzlərdən istifadə eləməməliyik. Wala tusrifu.